Qəzzada son sutkada 33 fələstinli ölüb, 145 nəfər yaralanıb. Bu barədə Qəzzadakı Səhiyyə Qurumu məlumat yayıb. Beləliklə, indiyə qədər Qəzzaz olağında ölənlərin sayı 40.972 nəfərə, yaralananların sayı isə 94.761 nəfərə çatıb. Xatırladaq ki, ötən ilin oktyabrın 7-sində Hamas gözlənilmədən İsrailin cənubuna hücum edib. Hücum nəticəsində 1110-dan çox İsrailli qətlə yetirilib. Buna cavab olaraq, İsrail Qəzzaz olağında havadan və qurudan hərbi əməliyyatlara başlayıb.